Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Məsələ danışmaq istəyirəm deyil. Məncə Putinlə danışmalıyam, dünya Putinlə danışmalıdır. Bunu Ukrayna Prezidenti Volodymyr Zelenski mətbuatı açıqlamasında deyib. Bu müharibəni dayandırmaq üçün başqa bir yol. Çünki mən Putinlə danışmağa məcburam. Çox dürüst davranıram. Bütün problemlərin fərqindəyəm. Prezident Putinin dilə gətirdiyi narahatlıqların fərqindəyəm. Məncə biz danışmalıyıq. Heç bir ön şərt olmadan kişi kimi danışmağa məcburum. Ona nə olub bilmirəm, amma hərəkətlərinə baxanda marağımı çəkən şeylər var. Hər şeyi danışmaq istəyirəm. Belə bir adam ölkəsi üçün böyük insan ola bilər, amma bu nəsil qərar verməz ona. Nə qədər tarixi figur olduğuna gələcək nəsillər qərar verər. Bəlkə məni gələcəkdə xatırlayacaq, amma vacib olan yaxşı xatırlanmaqdır. Deyə Zelenski qeyd edib. Sən bizdən nə istəyirsən? Torpaqlarımızdan çıx. İndi getmək istəmirsənsə mənimlə danışıqlar masasına əyləş, mən sərbəstəm. Mən normal kişiyəm, otur mənimlə, mən dişləmərəm. Mənimlə Macron və Scholz-la danışdığın kimi 30 metrdən danışma, biz qonşuyuq. Gəl mənimlə danış. Biz sənin üçün təhdid deyilik, biz terrorçu deyilik. Normal adamam, mənimlə otur və danış. Nədən qorxursan? O əlavə edib. Eyni zamanda Zelenski qeyd edib ki, insanlara qiyaməti unudun, dünyanın sonunu fikirləşməyin deyirlər. Amma əsl qiyamət budur. Rusiya belə davam etsə, bu bizim kimi insanlar üçün dünyanın sonu gəlib deməkdir. Onlarla mədəniyyət arasındakı sərhəd bizi. Zelenski mətbuatı açıqlamasında deyib ki, sıravi rusiyalılara bir şey demirəm. Rəhbərlərinə etiraz edə bilmirlər. İnsanlar mənə etiraz edirlər. Bir şeydən məmnun olmayanda qapıma gəlib aksiya keçirirlər. Bu çox normaldır. Çünki onlar məni seçdi. Mən onlar üçün əl çatan olmalıyam. Sən çar deyilsən, sən kral deyilsən, insanlar səni seçib. Sən ölkəni təmsil edirsən, sən bir tiran deyilsən, kürür deyilsən. Sən idarəçisən, idarə etmək üçün oradasan. Deyə Zelenski sərt şəkildə Putinə səslənib.